Nə yaxşı ki, həyatda belə nağıl kimi ömürlər var. Yoxsa heç vədə, zülmət qaranlıqda işıq ümidi olmazdı. Belə talelər insanlarda yaşamaq eşqini heç vədə sönməyə qoymurlar. Bunlar gəlişi gözəl sözlər deyil. Öz həyatını, yaşadıqlarını qələmə alan, bugünkü qəhrəmanımın xatirələrini həyəcansız oxumaq sadəcə mümkünsüzdür. Nə qədər kədər acı olarmış. Və eyni zamanda fikirləşirsən ki, nə qədər də dözüm, gələcəyə inam, zəhmət olarmış. Sevgi qəlbinə bağlı idi. Adam kemança çalar ha. Ama senin kimi çala bilmez. Teşekkür ederim. Ona göre sen bu sənətə getməklə fəxr edə bilərsən. Biz de senin kimi kemança çalan abillə də fəxr edirik. Teşekkür ederim. Teşekkür ederim. Çox məşhurlar, sənətkarlar var ki, kənddə dünyaya göz açıb. Hamı kimi öz uşaqlıqlarını yaşayıblar. Və heç vədə ağıllarına belə gəlməyib ki, nə zamansa Bakıya üz tutacaqlar və paytaxtda tanınacaqlar, məşhurlaşacaqlar və dünyanı qarış-qarış gəzib Azərbaycan adlı məmləkəti təmsil edəcəklər. Habil Əliyev də eləcə. Bəlkə də onun sevdiyi qız və sevdiyi qızın onun qarşısında qoyduğu şərt olmasaydı, o doğulub boya başa çatdığı Ağdaşda qalacaqdı və əyalət miqyasında məşhur sənətkar olsa da, dünya bu sənətkardan, Azərbaycan kəmanının möcüzəsindən xəbərsiz qalacaqdı. Onun çox çətin uşaqlığı olub. Hələ 30-cu illərdə atası qolçamaq kimi tutulur və həbsdə elə xəstələnir ki, xəbər göndərirlər ki, gəlin, aparın. Sonra isə müharibə başlayır. Böyük qardaşı da müharibəyə gedir. Bir sözlə, böyük bir külfəti 12-13 yaşlı Habil dolandırmağa başlayıb. 6 yaşından öyrəndiyi kəmança isə onun çörək ağacı idi və hər zaman uşaqlığın acı xatirələri onu təqib edib. Elə qohumlarım var idi, elə biraz uzaq idilər. Artıq mən sənətə başlayanda, artıq bu
toylara da gedirdim, konsertlerde çıxış edirdim. Bakıda yok, hele Ağdaş'ın özünde. Onlar dindirmirdiler beni. Gelip atama, anama da şey, bu gelip bu kemancı salacaktı. Alif dövü adımızı batırır bizi falan şey deyir. Deməli, kemancı salmak, ad batırmak öyle bir şey. Hemen qohum ağrıbım benim. Sonradan hamısı dəstə-dəstə başıya xahişə gəlirdi ki, filan işimiz çətinlikdir, ona tapşır filan yerə, yine sənin sözü eşitlərlər. Bugün bir sevgi tarixçəsində eşitdikləriniz düz 61 illik ailə həyatının düşüncələridir. Və onlar ilk dəfə bir-birlərini görəndə Şərqiyə xanımın ağlına belə gəlmirdi ki, ilk baxışda bəyənmədiyi və nişandan sonra heç üzüyünü də barmağına taxmadığı Habil Əliyevə belə bağlana bilər. Və Habil Əliyev də həmişə bunu xatırlayaraq yarı zarafat, yarı gerçək belə deyirdi. Az olsun Allah bir vaxt məndən boşanır. Ki bu qədər də kemança çalarlar. Mən bura kemançıya qulaq asmağa gəlmişəm. Boşanırdı məndən. Neysə bir təhəri cavan vaxt idi. Sonra biraz yavaş-yavaş öyrəşdi. Pis dünyadan tez öyrəşir axı. 50-ci illərin əvvəli idi. Artıq yerli musiqiçilər arasında özünü təsdiq edən Habil Əliyevin toy sarıdan körlüğü yox idi. Günlərin biri dəvət aldığı növbəti toyların birinə gedir. Mən orta məktəbdə oxuyurdum. Bizim Ağdaş rayonundan, bu indiki Qəbələ rayonunun bir Qəmərvan kəndi var, dağ kəndi. 4 dağın arasında çox sərin bir yerdir. Biz yay olanda həmişə ora istirahətə gedirdik, ailəvi. Orada bir toy məclisinə gəlmişdi Habil, Yaqub Məmmədov idi. Orada toy deydilər. Biz də həmən o toyu olan oğlanın bacısının evində kirəkeş bir aylıq götürmüşdü, orada qalırdı. Axşam olanda bizi də götürdü bu gəlin. Bir yerdə əmim qızları, mən, üç qız getdik toya. Rəhmətli əmim də toyda idi. Hə, orada Habil məni toyda görüb, bəyənib məni. Biz evə gələn kimi o ləzgi qadın hansı ki evində qalır, o da cavan gəlin idi. Mən 8-ci sinifdə oxuyuram da, 15 yaşım var. Dedi ki, valla o kemançı çalan o oğlan gözün şərqədən çəkmirdi. Ondan onun xoşu gəldi. Acığım tutdu mənə də arvadakı, bəs demir. Yəni, özümü çox bir uşaq hesab edirdim ki, mən, yəni, bu nə söz deyirsiniz? Sonra orqusun axırı, Ağdaşa gəldik. Gələn kimi dərsə gedəndə, özü yaxın padroqalarımdan birisi mənə deyir, Şərqə deyirlər, o kemança çalan oğlana səni veriblər. Vay, elə əsəbləşdim. Kim dadı ki, yadıma düşdü ki, həmən toyda çalan oğlandı. Heç yəni, mən ona əhəmiyyət verməmişəm. Üç aradan biraz keçmədi, elçilik, gəldilər, getdilər. Evdə, ailədə məlum oldu ki, belə bir fikir var. Mən də əmim rəhmətlik hüquqşünas idi, kişi çox ağıllı bir adam idi. Habilin ailəsi barədə kişi məlumatlı idi, kişi xeyl ağırdı ki, yaxşı dayısı var, hörmətli adamdır, özündə gələcəyi var, belə talantlı olanda, indənən, yəni bu yaşında 22-23 yaşı var. Yəni, qız verməyə dəyər. Mən də durdum ki, yox, o toylara gedir, mən onu bəyənmirəm, mütləq oxusun. Sonralar Habil Əliyevin də dönə-dönə xatırlayacağı o şərt demək olar ki, Habil Əliyevin həyatında dönüş yaradır. O Bakıya, Asəf Zeynalı adına musiqi məktəbinə gəlir və beləliklə həyatında sanki yeni bir dönəm başlayır. Oxusun elə yazıq Habil, həmən ilin yayından gəldi bura Asif Zeynalıya girdi. Yəni, oxuduğu müddətdə özü demişkən, dərsə girirdim, müəllimim deyirdi ki, Habil, çal qulaq asaq. İradınıza görə gəlibdir Bakıda. Ancaq, hə, mən dedim ki, yoxsa mən getməyəcəm, geçsin oxusun. Yəni, o qədər mən özümün oxumağa həvəsi olan bir qız idim ki, fikirləşirdim ki, bu adi kemançı çalmaqla bu nə olar, bunun axırı. Geçsin, oxusun, müəllim olsun. Söz oldu, verdilər mənə. Amma mən dedim ki, dünyada olmaz, geçsin, məktəbə girsin sonra. 52-də Habil gəldi Bakıya. Mən 53 tutardım orta məktəbə. Mən də gəldim, universitetə daxil oldum. Bir il oxuduq. O da oxudu, mən də oxudum.
Mən yay, avqustda getdik, toyumuz oldu. İkinci kursa gedəndə biz ailəli idi. Əvvəldən şərt kəsdi, əmim rəhmətli. Onlar da atası yox idi, ana rəhmətli, dayısızadı. Söz verdilər ki, mütləq oxuyacaq məktəbi. Məktəbi də qutaran kimi, insti qutaran kimi dedi ki, qutardı bizim. Müqabiləmiz bura qədər idi, işləmək olmayacaq. Mən də o vaxt o üstdə yaxşı oxuyurdum, üstdə saxladılar məni ki, işləyim laboratoriyada kimyanı qutarmışam. Mən də elə qoymadı işləməyə də, o gün, bugün Habilin qulluğunda zərafat edirdim ona ki, anam rəhmətlik mən dünyaya gətənə deyir ki, Habil adında bir oğlan olacaq, səni həsr eləyirəm ona. Yəni, onun qulluğunu tutacaqsan, onun nazı ilə oynayacaqsan. Elə axıra qədər də elə olduq. Bir də görürdün ki, mənə məsələn, zərafatla bir söz deyir, bana şərqə küsdü bundan. Amma çox da küsməyimiz də uzun çəkmirdi, dururdu, təzdən tumarlayırdı, az zərafat eləyirəm. Baxmayaraq ki, Habil əvvəl görkəminə görəmi, ya indi mən uşaqlığım, qəti sevmədim onu, istəmirdim, hiç üzüyünü belə takmırdım barmağıma. Amma o yazıq gəlirdi, gedirdi üstad alımla. Sonra da evlənəndən sonra amma o qədər gözəl xüsusiyyətləri, o qədər gözəl xasiyyəti, yəni mənə qarşı olan o mehribançılığı, qayğı keçdiyi, belə bil, bunlar məni ona çox yaxınlaşdırdı. Sonra da 61 il çox gözəl bir ailə olduq, 4 evladımız var. Əvvəli Bakıya gələn Habil Əliyev çox keçməyəcəkdi ki, artıq məşhur ifaçı olacaqdı. Xanəndələri müşahidə eləmək üçün səhnə kostyumu olmayan və yaxın qohumunun boz kostyumunu alıb qara rəngə boyadan, nəticədə isə ala-bula rəngdə yararsız bir kostyum geyinmək məcburiyyəti qarşısında qalan Habil Əliyev ilk kostyumunun sevincini yaşayacaqdı və konsertlər, el məclisləri, xarici ölkələrə qastrol səfərləri, fəxri adlar və ən ümdəsi xalq sevgisi, xalq məhəbbəti ona hələ qarşıda gözləyirdi. İndi isə o qurduğu ailənin ən zəruri ehtiyaclarını belə ödəyə bilmirdi. Yığışıb gələndə ev zad yox idi. Getdik bir erməninin evində, Svirlovski vağzalın yanında bir köhnə bir evdə. İnanın, evin eyni uzunu bir soldat kravatları olar, o boyda idi. O evdə o qədər biz mehriban, bir-birimizə o qədər nətər deyim, belə istiqanlılıqla, qayğı keçdiklə bir-birimizə sarıldıq ki, kasıplıq, yeməməzdik. İnanın, vaxt olurdu ki, mən üstə gedə bilmirdim, corabım yox idi. Soruşurdu, şərqə niyə dərsən getmirsən? Deyirdim, ay abi, bugün leksiyamız yoxdur. Elə onu aldırdım. Demirdim ona ki, mən corabsız necə dərsə gedim qışın günündə. Onu almağa belə pulumuz yox idi. Mənim tərəfdən də, yəni anam rəhmətli, atam müharibəyə gedib gəlməyib. İki qız evladı, ana böyüdüb bizi. Az vaxtda da anam rəhmətə getdi, heç köməyimiz olmadı. Habil də çox kasıb bir ailənin oğlu, 6-7 uşaq, ata yox. Hamısı Habilin boynunda, daha Habil toyları atdı, gəldi Bakıya.
onların da vəziyyəti ağırlaşdı. Kim baxsın onlara, Habil tələbədir, 26 manat o stipendiya alırdı. Deyəsən 40 manatda mən alırdım universitetdə. Elə yaşayırdıq. Yəni, bu belə kasıflığımıza baxmayaraq, ehtiyac üçün heç vaxt bir-birimizi üzmürdük. Heç vaxt bir-birimizə indiki qızlar kimi filan şeyi yoxdur, beşmən şeyi yoxdur. Valla, o qədər acınacaqlı günlərimiz olub. Amma heç bir-birimizin üzünə onu vurur. Əsas da mən. Mən biraz babat ailədən gəlmişdim. Yəni, az uşaqlı ailə idi, özümüzə görə dolanırdıq. Yəni, mənim də o xarakterim, o Habilə olan hörmətim, yəni mən ona hörmət bilirdim ki, mən ona desəm ki, mən corabım yoxdur, neynəsin? Vaxt olurdu, 5 qəpik mənə verirdi ki, sən universitetə o vaxtı tramvay qarıydı, siz dostlar, dərsə get, mən piyada gedərəm konservatoriya, o piyada gedirdi. Evdə quru çörək olmayan vaxtımız olur, amma elə yaşamışıq. Çox mehriban, çox bir-birimizin qağısını çəkə-çəkə. Mən bilirdim ki, Habilin qazancı bu 26 manatdır. Mən nə tələb edeyim ona, nə deyim ona? İkimizin stipendiyasını üst-üstə qoyub, ay bir təhər başa vururduq. Vaxt olurdu, heç ayla ət də yemirdik, heç toyuqda yemirdik. Baxmayaraq ki, heç o vaxtlar bahalı illəri də deyildi. O balaca daxmada inanırsan, Sevinç xanım, mənim qabılı, indi qızlar mənə deyir ki, mama, adamın başında tükləri qalxır. Sən nətər qadın olmuşsan, sən necə bunları qabılı eləmsən? Bir otağımız var idi, sonradan aldıq. Aradan şifanerlə evi kəsmişdik. Bu tərəfdə qovma qrəbə yatırdı gələndə. İndi inanırsınız ki, Habil yoxdur. Valla, nəyə deyirsiniz and içim? Onun qohumu, aqrəbəsi deyir ki, bəlkə biz Habildən çox istəyirik səni. O qədər onlarla münasibətin müsbət olub ki. Atamın xidmətində, necə deyim, elə bir ki, Habil onun uşağıdır. Yəni, elə qulluğunda olub həmişə. Həmişə onun üçün stimul olub, həmişə onun üçün, necə deyim, arxeyinçilik bir yer olub ailəsindən, balasından. Həyat yoldaşını çox sevərdi, rəhmətli indi sevməsin. Çox sevərdi. Çünki vaxt olub, mənim atam illərlə qastrollarda olub, aylarla qastrollarda olub. Bu evin bütün ağrısı, acısı, təlim-tərbiyə məsələləri ananın üstündə yük olub. Ona görə deyirdi ki, Şərqiyə mən ölməkdən qorxmuram, sən varsan. Onu həmişə deyirdi. İndi bilirəm ki, bu his qarşılıqlı idi. Əlbəttə ki, o mənə zəhirmar desə, mən ona can demirdim ki, belə bir-birimizlə mehriban yaşayırdıq. Sonra da Allaha qurban olum, elə gözəl oldu həyatımız, Habilin konsertləri, toyları, belə o qədər gözəl yaşayırdıq ki, heç nədən ehtiyacımız yox idi. Yeri gəlirdi, xaricə də aparırdı, gəzməyə də gedirdi. Hər şey, hamısı bax, o vaxt var idi ki, o çəkdiyimiz əziyyətlərin bəhrəsində sonra görürdük.
kadına olan o dikkat habildə belə məni ona bu boyda bağladı. Məsələn, xarici ölkəyə gedirdi, gəlirdi. Çamadan açılırdı, mən hələ cavan qızlar balacı idilər. İnanırsan, o çamadanda nə alıb hamı şərqiyəndi. Deyirdim, Habil, özədi bir saroşqalı idin da orada. Var saroşqalı. Kişi xeylağı çox bəzənməz. Nə bilim, birdən 4-5 ayın tufliyə. Bala, bunun biri bəsdir daha mənə. İndi qızlar böyüyəndən sonra bölünürdü. Əgər bir yerə qonaq çağırılıbsa, tək. İnanırsan, orada yemək yeyirdi. Sonra onu restoranda ayrıca sifariş verirdi ki, onu upakovka eləyib əlində evə gətirdik. Mən orada balıq kebabı yedim, sən yeməmsən. Deyirəm, mən nə bilirəm, sən nə yemişsən orada. Sən bilmirsən, deyir, mən bilirəm, ax, sən yemişsən evdə. Yəni, belə kişiydi. O, deyə bilmirəm, ey Allah haqqı, onun o qədər gözəl xüsusiyyətləri var ki, bir dövlü, iki dövlü, mindir. Belə adam idi. İnsan da bu qədər ailəsinə bağlı olar. Qeyri-adi idi da, bu elə bil, nə bilim, sənətdə də qeyri-adi idi. Yəni ki, Allah ona bu xasiyyətdə qeyri-adi vermişdi ki, sən belə olmalısın. O qədər Habil də mən də Allaha inanan, Allahın verdiyinə qani olan, həddindən artıq yüksək nə villamız olsun, nə evimiz olsun, elə başımızın üstündə rus demişkən krişamız var, bu bizim bəsimizdir. Bax, belə yaşadıq biz. Çox tez alışqan insan idi. Çox tez hisslənə bilərdi, çox da tez də soyuyurdu. Və ona görə də mənim nənəmlə onların arasında olan o münasibət o qədər illər uzunluğuyla, mehribançılıqla oldu. Çünki bu evdə heç vaxt küsürlük olmuyordu. Mən bir dəfə olsun görməmişəm ki, mənim nənəmlə babamın arasında nə vaxtsa bir soyuqluq olur və yaxud övladlarla ata-ana arasında. O tez əsəbləşirdi və onun könlünü alvaq bizim belə dilimizdə bir söz var, 2x2 idi. Bir dəfə onun boğazını qucaqlayıb öpərdin, illərin dərdini, sərini, hirsini, qəzəbini unudardı. Ömrünün o son bir 5-6 ilində baba çətin yeriyirdi. Bel ağrıları olurdu, ona görə evin içərisində də axsı-axsı otaqdan otağa keçirdi. O həmişə bizə deyirdi ki, siz mənim indi belə axsamama baxmayın, mən rəqqas olmuşam, mən yaylığı atırdım, most eləyirdim, deyir, onu yerdən deyir, dişlərimlə götürürdüm. O, həmişə o rəqqas illərindən, rəqqaslıqla məşğul olduğu illərdən çox sevinç hissi ilə danışırdı. Mənim gözümdə elə bir təsəvvür yarandı ki, baba onu danışanda özü cavanlaşır, obraza girirdi. Xoşlayırdı danışsın tez-tez Ağdaşda yaşadığı vaxtlarda musiqi məktəbinə gedib gəldi, müəllimlərindən danışırdı, sinif yoldaşlarından danışırdı. Mən dəqiqliklə onların adlarını xatırlamıram. Hələ cavan olmama baxmayaraq. Baba o yaşında onların hamısının adlarını əzbər. Də ucalanlar təəssüf ki, bəzən ailə sevincinə yadırğayırlar. Ancaq onların ailəsi belə deyildi. Və bunun bir səbəbkarı Şərqiyə xanım idisə, digər səbəbkarı elə Habil Əliyevin özü idi. Çünki onun sənətdə qazandığı şan, şöhrət ailəsinə olan münasibəti dəyişdirməmişdi. Və o ailə daxilində elə konservativ olaraq qalırdı. Əslində deyirlər ki, musiqi dünyası elə bir dünyadır ki, orada olan sənətkarlar, sənətçilər xarakter itibarilə bir qədər müasir olur, bir qədər novator olur, yeniliyi sevən olur. Amma mənim atam konservativ bir insan idi. Mən bu gün də bu sözü deyirəm və arxasında da dururum. Konservativ bir insan idi. O yeniliyi sevərdi ki, o köhnədən yaxşı olsun. Köhnədən pisdirsə mən onu deyirəm, niyə sevdim qəbul edəyim? Ciddi adam idi. Baxma, elə Baməzə sözləri zadı vardı. O qədər halədə ciddi idi ki. Yəni, heç vaxtı
o qızlarla otursun, belə ancaq dərslərini soruşardı. Bir də mənə birinci gündən dedi ki, Şərqiyə, qızları özün kimi tərbiyə elə. Mən özümü tərifləmirəm, mən yəni o devrin qızlarındanım da. Məktəb, ev, ailə, yəni bu dostla ora gedim, öz başıma kinoya gedim, indi cavanlarımızın elədiyi işləri elə, bunların heç biri yox idi. İndi mənim devrimdə yox idi, bunların devrində var idi. Ona da habil icazə vermirdi. Sən inanırsan, o qızların 10-cu sinifi qutaranda veçerər olur da. İki qız getmədi o veçerə, qoymadı onları. Bir dənə balaca qız getdi, bu əlinin anası. O da özü getdi, otdu orada. Üçüncü qız. O veçerə də qoymadı. O nə deməkdir idi? Oradan çıxsınlar, dəniz qırağına getsinlər. Lazım deyil. Oğlu ilə də çox strong idi. O deyirdi ki, bütün bu ev eşi uçsun, dağılsın, rəvana heç nə olmasın. O qədər rəvanı çox istəyirdi. Amma bir yerdə oturub nəyisə bölüşmək istəyirlər ha. Orada o qədər ciddidir, elə bil, rəvan bir başqa planetdən gəlib, bu da bir başqa planetin adamıdır. Elə anlar olub ki, bizim söhbətlərimiz əsnasında mən atamın mənə qarşı haradasa bir haqsızlığını hiss eləmişəm, duymuşam. İçimdə küsmüşəm, incimişəm ki, atam mənə qarşı haqsızlıq edir. Amma illər keçdikcə görürəm ki, o haqsızlıq olmuyor. Yəni o sevgi, o qayğı uşağın, can, qurban olum, bunu elə, onu bir şeylər olmadı abi. Heç vaxtı, nə qızlarına, nə oğluna eləmədi onu. Həmişə mənə deyirdilər ki, ama sən bəxtəvərsən, bircə dənə ata sənlə oturur, bölüşür, danışır, ancaq mənlə. Bu, uşaqlarına qarşı çox strong giydir. Həmişə Habil mənə tapşırırdı, həddən artıq qızları geyindirmə. Var idi, xaricə gedirdi, gözəl əyin başlar gətirirdi qızları. Geyindirmə, qoy getdikləri ər evində sənin kim olsunlar. Gedib heç vaxt da ərlərindən tələb eləməsinlər. Yəni, o qadın deyir, tələb eləyər ki, görək ki, həyat yoldaşı pul qazanır, həyat yoldaşı üçün heç nə eləmir, pulu əlavə harasa xaşlayır. Onda hə, danışmağa haqqız var. Ata kimi hər zaman mənə qarşı ciddiyyət, yeri gələndə çox soyuq münasibət, eyni zamanda da çox müsbət, istilik, hər şeyin yerini bilərdi o insan. Məndən çox istədiyi ailədə bəlkə onun evladı yox idi, ən çox məni sevərdi. Çünki mən evin son beşiyi idim, bir tək oğlan mən idi. Amma inanın Allaha. O, məni uşaqlığımdan elə böyüdür ki, elə bir təsəvvür yaranırdı ki, o, məndən çox zəhləsi getdiyi adamdır. Mən bunu çəkinmədən bildirəm. Nə qədər dost idisə, nə qədər səmimi idisə, nə qədər bir balaca yumuşaqlığı var idisə, işdən gələndə, zəngi basanda mənim ürək döymə tutur. Hiss olunurdu ki, evə bir kişi gəlir. Hiss elirdi ki, ata gəlir evə. Hansısa vaxtlar üçün sözsüz ki, Habil Əliyevin mənə qarşı olan bu ciddi münasibəti, haradasa bir balacada agresiv münasibəti mənə xoş təsir bağışlamır. Məni haradasa həyatımdan belə küstürür ki, ata nə qədər ciddi olar, ata nə qədər tələbkeş olar, tələbkar olar mənə qarşı. Mən 11 oğluyam, son 5-iyam mənə qarşı bir balaca yumşaq münasibətdə olmalıdır əslində qalsın. Vaxt keçdikcə başa düşürəm ki, mənim cəmiyyətdə bir insan kimi formalaşmağım da sözsüz ki, öz aləmdə bir ailə başçısı kimi formalaşmağım da mənim atamın çox böyük zəhməti olub. Ata elə bir təməl qoydu ki, elə bir təlim-tərbiyə təməli qoydu ki, bütün övlətlərinə qarşı, iki mən olmaqdan. Bugün biz ən azı bir-birimizə baxanda utanmırıq ailədə. Bizi duyub bilənlər yalnız bizdən danışır. Onun çox belə gözəl zərafatları var, çox gözəl zərafatları var. Amma içində də bir, haradasa bir təhqir xarakterli zərafatları var idi. Amma onu elə deyərdik ki, adam incimərdi. Məsəl üçün, çox olub, gələrdim, deyirdim ki, məsəl üçün, ay baba başım ağrıyır. Ay baba başım ağrıyır, baxırdı belə. Deyir, ay Rəvan, nə bilirsən? Yəni, sənin nə başın var ki, nə biləsən? Yəni, çox nistandart zərafatları var idi, çox bağməz adam insanı idi. Bir gün
istəyir sənət dünyasında olsun, istəyir kütlə içində olsun, o qədər zərafatları var. Pragmatik idi, onun proqnozları həmişə yerinə yetirirdi. İnsanları çox yaxşı tanıyardı, düzgün analiz edirdi. Tövsiyəvi xarakteri çox gözəl məsləhətlər olardı. Ən çətin anda belə məsləhətə getsəydin Nabil Əlivin yanına, o çətin vəziyyətdən belə düzgün nəticə çıxardıb, çox gözəl məsləhətlər verə bilərdi. Nə necədir və necə olacaq bundan sonra? Amili belə Nabil Əliyev də çox yüksək səviyyədə idi. Dedim Şərqiyə, biz Bakıya 50-ci ildə gəlmişik. Bala, biz işimiz gəlmişdik, evlənib gəlmişdik. Bəs yenə biz işimizik. Yenə biz işimizik. Bəs nə oldu? Bəs bizim bu neçə illik əməyimiz, zəhmətimiz, nə varmışıq biz? Heç kimimiz yoxdur, bizim keçimizik yenə. Gördüm, biraz bu qəhərləndi. Sonra dedim ki, az bir vermişik, bu saat 4 gəlirlər, 5 gəlirlər. Mən onu da yeri gəlmişsən sizə deyim ki, mən sifdə kürəkənlərimə, qızlarıma görə hörmət edirdim. Amma indi qızlarıma, kürəkənlərimə görə hörmət edirəm. Yəni onu demək istəyirəm ki, onlar mənim üçün kürəkən sözü biraz uzaqdır, oğul olub var kürəkən gibi. Çox razıyam. Şərqiyə xanım kimi onu yarıdan yanında heç kim ola bilməzdi qulluğunda duran. O özü çox bərk qısqancı idi. O qədər qısqancı idi ki, dəhşət idi. O sənə baxdılar da davə idi. Baxdın da da. Allah haqq, mən indi çox vaxt toy şəkillərim zadım olur. Lap çox qədim şəkillərdir. O toyda bax, mən belə oturmuşam. Ancaq qarşımdaya tarilkaya baxıram. Bir-iki dəfə ona dedim ki, ayabı, xaiş edəm, mən aparma, mən istəmirəm, sən nə rahat olursan. Yox, mən təhnətər gedim, ailəliyəm, sən yanımda ol. O qədər qısqancı idi, axır illərinə qədər, İraq olsun, canını tapşırana qədər. O qədər mənə zərafat edirdi ki, mən olmasam görəsən, sən ərəzada gedərsən. Deyirdim, mən dəlisin sən, 80 yaşında qadına bunu verdiyi suala bax. Ay, abi, dedim, həyatda indi hələ cavan vaxtı. Həyatda mənim gözümdə sənin qədər gözəl, sənin qədər ailəsinə can yandıran, sənin qədər ailəsini sevən ikinci bir kişi mən bilmirəm, var ya yoxdur. Niyə sən mənə bu qədər qısqanırsan? Deyirdi, nə bilim, bəlkə sən cavan vaxtı məni sevmədin. Amma mən yox, mən o qədər ona inanırdım. Həqiqətən də elə olan idi. Allah haqqı, o qədər o təmiz qəlbli idi, gözü onda bunda olmayan. O elə bilirdi ki, bir qadına əgər pis gözlə baxsa, bu mənim ən qeyrətsiz xüsusiyyətimdir. Mənim də anam var, bacım var, həyat yoldaşım var, böyüyəndən sonra qızlar var. Olmaz elə, o qədər halal insan idi o. Nənə ilə baba arasında olan o dostluq, deyərdim ki, ən sadiq, ən möhkəm
dostluq idi ki, olurdu elə bir məqam ki, 2-3 günlük nənə harasa müalicəyə gedirdi. Babanın son illərdə təyyarəyə minməyinə həkimlər icazə vermirdi. İnanın ki, o 3 gün ərzində Habil Əliyev bu evi eşiyə sığışmırdı. Hər dəqiqə zəng eləyirdi, səsini eşidirdi. Hətta bizə də bir kapriz bildirirdi hərdən ki, nənə niyə yoxdur, hardadır, Şərqiyə niyə yoxdur, nə vaxt gələcəkdi. Həmin gün hətta yadımdadır, mənim bir dəfə belə bir hadisə oldu. Hava limanına gedirdim nənəni qarşılamağa. Deməli, axşam saat 8-də təyyarə inirdi. Günorta saat 3-dən baba mənə zəng eləyirdi. Nənəni nə vaxt qarşılayırsan? Habil Əliyevdən danışanda, onun istər ailədə, istərsə də cəmiyyətdə tutduğu bir mövqenin üstündən sükutla keçmək olmaz. Onda istənilən cəmiyyətə hava və su kimi gərək olan bir xüsusiyyət var idi. Hər zaman mövqe bildirirdi. Məndən ötdüysə susum, mövqüsüzlük onluq deyildi. Deyirdi ki, bəs mən deməyim, sən demə, o deməsin. O çox musiqinin qeyrətini çəkir. İndi valla o demək bir cürə olmasın, ay Habil, poiz getdi, muğam barədə danışma deyənlər indi jürdə otururlar, muğam oxuyanları seçirlər. Mən şahidəm ona ki, ay Habil, bəsdir, bu televizorda acca bunlardan danış, acca qəzetdə yaz, dedilər, ay Habil, özünü yormayı, o poiz getdi da, bax, inanın ki, onların ağzından söz necə çıxır, sizə onu deyirəm. Deyir, bax, məni öldürən budur. Sən bu sənətlə çörək yiyirsən. Niyə deyirsən, poiz getdi, əl-ələ verək qoymayaq da poizu. Əlacım olsa deyirdi, küsərdim. Yəni, onun küsməyə ixtiyarı yox idi bu sənətdən. Ailə saxlayırdı, balaları var idi, böyüdü, başa çatdırmalı idi. Əlacım olsa deyirdi, mən bu sənətdən küsərəm, gedərəm. Çünki hələ o öz dövründə bu sənətdə çox böyük haqsızlıqlar yaşayırdı. Yəni, necə deyim, sözsüz ki, dövlət özü də onu çox qiymətləndirmişdi, böyük adlar, fəxradlar vermişdi, İstiqlal Ordeninə qədər təltif olunmuşdu dövlətimiz tərəfindən. Amma bütün bunlara baxmayaraq, sənətin içindəki, o dünyanın içində baş verən bəzi prosesləri sözsüz ki, o ağır acını qəbul edirdi. Kənardan bəlkə həm də qohum, əqraba, tanışlar deyərdi ki, Habil Əliyev kaprizli insan idi. Əslində, Habil Əliyev kaprizli insan deyildi. Habil Əliyev xoşlayırdı ki, həmişə düzgünlük olsun, istər ailədə, istər övladlarla münasibətlərdə və çox tələbkar idi, haqqına tələbkar idi. Rəsmiyyətdən kənar bir ifadə işlədim, cığal insan deyildi Habil Əliyev. Əli mənim üçün göydən düşürdü. Çünki adi nədə kimi görmədim mən onu. Əlini adı çəkiləndə ürəyim qəş edib həmişim mənim. Əli özlərinin hissədəl olubdur. Ona görə də mən baxdım, gördüm ki, o adı mən indiyə qədər körləmişəm, bəlkə Əliyin oğlu düzəldi bu adalı. Arvadın əlavəsi var. Nə dilbəsi var. Bax, belə bir ömür yaşayıblar. Bugün xatirələrlə baş başa qalsa da, Şərqiyə xanım ailə sarıdan könlü rahatdır. Bu ailədən şaxələnən ailələr bu evin, bu ailənin odunu, ocağını, ap havasını yaşadırlar. Ay hap, səhər baba kamança bağışlayıb. Bəyir, mən çıvarsım olanda mən çala bilmirdim. Çala bilmirdin, amma baba səhər kamança verdi. Böyük oğlan olanda sən qoca baba kim çalmaq istəyirsən? Bəyir. Bəyir, Allah qoysan. Bir də mən ölümdən qorxmuram. Allaha şükür, 4 dənə tərbiyəli, ağıllı evladım var. Yəni, onlara arxeynəm. Gələcəkdə mən olmasam, sənə qayğı mən çəkəcəklər. Amma deyir də, Allahdan istəmirəm səndən sonra ölməyi. Onu dedim, mən götürəm, həmən gün ölərəm.